diqqətsizlik, məsuliyyətsizlik yanğının baş verməsinə gətirib çıxarır. Aylarla taxıl sahələrinə çəkilən zəhmət bir anda məhv olur. Fermerlərə ziyan dəyir. Bəs belə hallarda taxıl istehsalçıları dəyən ziyanı necə kompensasiya edə bilər? Acıya bir səhlənkarlıq üzündən maşından keçərkən bir siqareti tullamağın ucubatla hansısa büyük bir əkin sahəsi məhv olabilir. Fermerin də qeyd etdiyi kimi bir qığılcım qısa zamanda büyük taxıl sahəsini külə döndərir. Son günlərdə bölgələrdə taxıl sahələrinin yanması halları artıb. Bu isə fermerlərin aylardır çəkdiyi zəhmətin bir anda məhv olması deməkdir. Bəs taxıl istehsalçıları dəymiş ziyana görə necə kompensasiya əldə edə bilərlər? Hazırda fermerlər, əkin sahələrinin sahibləri öz taxıl sahələrini həm təbii fəlakətlərdən, həm yağından, həm üçüncü şəxsin hərəkətlərindən, həm xəstəliklərdən, müxtəlif xəstəliklərdən də sığortalaya bilərlər. Sığorta haqqına gəlincə bu rəqəmlər bölgələr üzrə dəyişir. Qiymət bölgənin təbii landşaftına və iqliminə görə fərqlənir. Lənkəranda 1 hektar buğda sahəsinin sığortalanması təqribən 14 manata başa gəlir və bunun 7 manatını fermer ödəyir. 7 manatını dövlət ödəyir. Bu tariflər deməli Aran bölgəsində eləcə də Quba Xaçmaz zonasında da belədir və Abşeronda da belədir. Ən yüksək sığorta haqqı Azərbaycanda Gəncə Qazax zonasında da əkinlər üzrə, çünki oranın iqliminə görədir. Orada 1 hektar buğda sahəsinin sığortalanması fermerlərə cəmi 24 manata başa gələcək. Şəki Zaqatala zonasında bu başa gələcək 16 manata. Sığorta haqları müəyyənləşdirilərkən ölkə üzrə orta məhsuldarlıq və buğdanın orta qiyməti nəzərə alınıb. Əsas şərt əkin sahəsinin və bitkiçilik məhsulları ilə bağlı məlumatların elektron kənd təsərrüfatı informasiya sistemində qeydiyyatdan keçməsidir. Əgər sahə sığortalıdırsa, bu yağın hadisəsi zamanı artıq fermer öz itkilərinə narahat olmaya bilər. Çünki Aqrar Sığorta Fondu bu vəsaiti ona ödəyəcəkdir. Hazırda Azərbaycanda 14 bitki növünə aqrar sığorta tətbiq edilir. Yaxın bir neçə ay ərzində sığortalanan məhsulların sayının 40-a qədər artırılması nəzərdə tutulub. Cəfər Talıb, Samir Göylərli, Kamal Hüseynli, Space Xəbər.